Salam, real intervyu efiridir. 100 ildən artıqdır ki, Ermənilər bütün dünyaya çağır şəkillər ki, guya 1915-ci ildə Anadolu'da bir soyqırım hadisəsi törədilib və əlbəttə ki, bu hadisə ilə bağlı heç bir sənəd, heç bir sübut, hər hansı bir fakt yoxdur. Sadəcə olaraq hər il bu məsələ ilə bağlı müvafiq qurumlarda məsələlər qaldırılır ölkələrdə dövlətlərdə, dövlətlər səviyyəsində bu uydurma soyqırımın təntidlənməsi məsələsi irəli sürülür və elə ötən həftə də Amerika Birləşmiş Ştatlarının prezidenti olaraq Joe Biden ənənəvi 24 aprel çıxışında ilk dəfə olaraq soyqırım ifadəsini işlətdi. Rəşbəsiz ki, bu böyük hidirə səbəb oldu. Əslində 1915-ci ildə Anadolu'da nə baş vermişdi? Və hər şeyi məs burdan araşdırmaq lazımdır və elə bizim də qonağımız Azərbaycan Respublikasının millət vəkili, tarix elmləri doktoru Anar İskəndarovdur. Anar müəllim hər vaxtınız xeyir, xoş gəlmisiniz. Hər vaxt xeyir olsun. Anar müəllim, e, bax bu hadisələrin, bax bu uydurma soyqırımın bir iri var, tarixi var. Bunu 1915 olaraq qeyd elirlər. 1915-ci ildə Anadolu'da nə baş verdi? Nə baş verdi ki, 100 ildən artıqdı ki, bunlar belə dünyaya can çəkirlər. Əslində bəsəllərin kökünü 1-ci dünya məharbəsinə axtarmaq lazımdır. Yəni 1-ci dünya məharbəsində dünya dövlətləri iki yerə bölündü və aralarında məharbə baş verdi. Bu da tarixdə 1-ci dünya məharbəsidir. Və bu məharbə başlamamışdan əvvəl sar 2-ci Nikolay Qafqazda olarkən Qafqazdakı olan həm erməni din adamları, həm də erməni, yəni siyasi partiyalarda təmsil olanlar Çar II Nikolay inandırırlar ki, əgər 1-ci Dünya müharibəsi, ya yəni müharibə baş verəcəksə, müharibə baş verəcək təqdirdə Rusiyadakı olan ermənilər, dünə ermənilər və Osmanlı erməniləri Rusiyanı müdafiə edəcəklər. Rusiya bizə nə edəcək? Rus çar da dedi ki, əmin olun ki, siz üçün arzuladığınız böyük Ermənistanı Osmanlılar arasından yaradacaq. Müharibə başladı və müharibənin dərhal ilk günlərində bilirsiniz ki, ağır dəhşətli bir hadisə baş verdi. Sarqamış yaxınlığında 90 min os Osmanlı əskeri və zabiti əsir düşdü, məhv oldu, Osmanlı beli qırıldı. Və rus ordusu və rus ordusunun tərkibində olan ermənilər Osmanlıda 100 illər boyu yaşayan ermənilə birləşərək heç bir günah olmama minlərlə türkünə həyatına son qoydular. Və bir azdan Osmanlı özünə gəldi. Və cəbhə bölgəsində həm mülki erməni əhalisini, həm də erməni silahlı dəstələrini bu ərazidən uzaqlaşdırmaq üçün 1915-ci ilin aprelin 24-də Osmanlının daxili işlər naziri Tələt paşanın əmri var. Bu əmr bu gün dünyanın bütün arxivlərində var. Hətta 1-ci dünya müharibəsini ilk gündən sonuncu günə qədər öz səhifələrinə verər. İngiltərənin Times qəzeti belə o dövrdə bu əmri verib. Və bu əmirdə bir mənalı olaraq qeyd olunur ki, müharibə şəraiti olan yerlərdən əhali köçürülür. Və əhali nə üçün köçürülür, o da məlumdur. Hətta müharibə bitəndən sonra köçürülən erməni əhalisinin əmlakı belə qaytarılacaq. Və təbii ki, 1900 18-ci ildə Birinci Dünya Müharibəsi bitdi. Bununla bağlı bir cümlə belə yoxdur. Amma zaman gəldi. 1919-cu ildə Paris Sülh Konfransında dünya dövlətlərinə əllə bir imkan düşdü. İmkan nədən ibarət idi? Tarix boyu həm Qərb dövlətlərində, həm çar Rusiyası üçün ən dəhşətli dər nə olub? 3 qitədə torpağı olan Osmanlı imperiyası. Və bu imperiyanı çöktürmək üçün Paris Sülh Konfransında ilk dəfə olaraq Bu məsələ qaldırıldı və komissiya yaradıldı. Amma yaradılan komissiya nəyin şahidi oldu? Toplu məzarlıklarda bastırılan, dəfn edilən, öldürülən insanların 99% türk müsəlmandır. Türktür, erməni deyil. Amma bu da onları qan etmədi və nəhayət 20-ci ilin sonlarında Aram Andonyan adlı bir erməni İngilis, fransız və alman dillərində guya ermənilərin soyqırıma məruz qalması ilə bağlı yazılar dərtdi və Aha. bu yazılarda da qeyd elədi ki, guya Telet paşanın gizli şifrəli imzaladığı əmr Osmanlı məmuru Naim Bey tərəfindən ona verilmişdir. 1-ci sənədə fikir verək. Çünki Avropalılar sonra özü bu sənəddən mütənəzəldirdi. Əgər bu sənədi Osmanlının Daxili İşlər Naziri imzalayıbsa, nə üçün Osmanlı dövləti həm də o zaman xəlifəliyi, yəni özünə təmsil edirdi? Allahın adı ilə başlayan ifadə yoxdur. Bu bir. İkincisi, bu necə Osmanlı sənədidir ki, sənədin altında imzalanan imza Rum tarixinə gedib Yəni Məslimon tarixinə getmir. Elə 1920-ci ildə Avropalılar özləri yani, biləndə ki, yəni bu sənə, sənəd saxtadır, sənəd internetlərdə. Və yenə nəyi istinad etdilər. O dövrün Yahudi Yahudi ədəbiyyatçılarından biri Geze 40 baba dağdağda bir bədii kitab yazdı. Və çünki sonra öləndə özü də etiraf elərdi ki, kaş bunu yazmırdım. Avropalılar, qərb dövlətlərinə tarix lazım değildi. Qərb dövlətlərinə nə isə bədi olsun, nə bir şey olsun ki, istinad eləsinlər. Çünki bu məsələ tarix yox, bu siyasət idi. Burada siyasi məsələlər həll olunurdu. Və ona görə də, yəni bu bu fikir qaldırıldı ortalığı və guya 1915-ci ildə özə bir günün içində əvvəl 900 min, sonra 1.2 milyon, sonra Ya 1.5 milyon ermənin həyatına son qoyulub. Bunu sizdən də, məndən də daha yaxşı bilən qərb dövlətlərində qərb siyasətçiləridir. Əgər onlar məsələni həqiqətini istəyər istəsəydilər, məsələnin parlamentdə yox, tarixçilərə təqdimlərdəki necə ki Türkiy Türkiyə Respublikasının prezidenti dövlət başçısı deyir ki, arxivlər açıldı. Yani, arxivlər Gəlin arxivlərdə istifadə. Deməli bunlara tarix yox bunlara dünya üçün həmişə dərdi olan boğazı olan darđaneli olan və İstanbulu olan türkəni əzmə məhv etmək yer üzündən silmək lazımdır. Siz o zamankı olan Paris Sülh Konfransına Avropa dövlətlərinin hazırladığı plana baxın. Osmanlı imperiyası parçalanır və parçalanmış dövlət üç yerə bölünür. Dövlətin birincisi olur Erməni dövləti, fikir verir. İkincisi olur İstanbul dövləti, Bir də kiçik Osmanlı dövləti. Yəni xoşbəxtlikdən Paris vil konfransında Avropa dövlətləri arasında baş verən müzakirə bu imkan vermədi. Amma sonra Lozanna, sonra nəhayət yeni Türkiyə bir cəmduriyyət kimi fəaliyyət göstərdi. Amma nə qanında İstanbuldan intəli etdi, nə Bosforda, nə də Dardanellər. Amma o gündən bu günə qərb dövlətləri üçün bu bir dərddir nədən ibarətdir ki heç bir avropalı onu qəbul elmir ki 1453-cü ilə qədər bu dövlət Bizans adlansın. 1453-cü ildən sonra Fatih Məhəmmədin uğurundan sonra bu dövlət müsəlman dövləti olsun. Məsələnin kökündə duran budur. Və bəli bu illər ərzində sual olunur niyə bu məsələ qalxmırdı və nə üçün indi qalxı bu məsələ? Siz bilirsiniz ki 20-ci əsrin 20-ci əsrin 60-70-ci illərinə qədər də Amerika Türkiyə ilə bağlı hansı planı hazırlamışsa, yenə yəni, belə də ki, eləb ki ssenari e, oradan gəlirdi. Amma son dövrlərdədir ki, Türkiyə dövləti müstəqil bir dövlət kimi siyasəti var. Siyasətində nə var? Suriya var, Liviya var. Si siyasətində İraq var, siyasətində Şərqi Yəni bu bölgələrdə a, sülhü təmin etmək a, mi üçün, siyası vəli. var. Aralıq dənizi var və artıq Türkiyə müstəqil siyasət yuritdinə görə qərb bunu həzm edə bilmir. Bir daha deyirəm ki, 24 aprel olmasaydı da başqa bir tarix gələcəydi. Yəni bu yalançı tarix olmasaydı bir yalançı tarix uyduracaqlar. Nə üçün uyduracaqlar? Bir daha deyirəm ki, Türkiyənin bu müstəqil siyasəti Neğər dövlətləri tərəfindən, nə də elə Türkiyə yaxın olan türk heç bir dövlət tərəfindən belədir. Yəni mütərəqqi siyaseti olmayan dövlət tərəfindən qəbul olunmur. Ona görə də artıq e, ilk əvvəl e, 20-ci əsrin 80-ci ildə türk diplomatlarına qarşı, yəni terrorçu terrorçuların hərəkətləri, nələr, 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 nələr və sonracədə də yəni görəndə ki, Türkiyə ilə sağlamlıq olmur və yenidən soyqırım ortalığa gətirildi və ən nəhayətdə Amerika prezidenti Joe Aha. Biden bu ifadəni işlətdi. Bu ifadə işlətməyə nə qədər Amerika prezidentləri işlətdiyi nədir? Elə nə mən idi? bunu qeyd eləyim. Anar məmən məsələ burasındadır ki, elə Biden-dən əvvəl onun belə deyək, istər ə tələfləri deyək, məsələn Trump ə, yaxud Obama, Bush mütamad olaraq 24 aprel tarixində çıxış ediblər. Yəni bir xatirə olaraq udurma xatirə günü deyək. Amma onların çıxışında biz heç vaxt soyqırım sözünü eşitməmişdik. İndi bəlkə hansısa prezidentin çıxışında nə vaxtsa bu olubdu. Yəni tarixdə var, faktlar var, amma son illərdə xüsusilə yəni bu ifadə ümumiyyətlə işlənməmişdi. Nə üçün Biden məs belə deyək, hakimiyyətinin ilk dövründə birinci olaraq bu ifadəni işlədir? Yəni soyqırım ifadəsini işlətməklə özünə elektorat qazanır, yoxsa hansısa öhdəçiliyi yerinə yetirmiş olur? Yoxsa gələcəkdə hansısa planlarının həyata keçirilməsi ilə bağlı anons vermiş olur? Yox, yox. V Versiyalar çoxdanma. Yox, heç bir. Yox, tarixə gedək. Mən siyasiyyətdən uzaq gəldim. Yəni, Gəlin tarixlə danışaq. 92-ci ildə, aha. Azərbaycanda fevral ayında Xocalı soyqırımı həyata keçirildi. Bəli. Amerika dövləti ona etti. ne oldu? Elə bir hadisə olmuyor. Ama 92-ci payızında biz öz torpalarımızı azad ederken həmin bu Biden ve Kerry Azerbaycan'a karşı 97-ci düzelişi kabul etdiler de. Burada gayradi ne var ki? Ve Joe Biden gelen de prezidenti kampaniyasında ilk işletti cümlelerden biri nedir? Türkiye Cumhuriyeti müxalifiyyatına müraciətində deyirdi ki, Erdoğan'ı devirmek için size her cür dəstək vereceğim. Ve bir de ki, Onun ən çox elətratı və dəstəyi hardan gəlir? Kaliforniyadan gəlir və vitsi prezidentdə Kaliforniyadan gəlir və vitsi prezident qədər də türk-islaman dünyasına düşmən olanı yoxdur. Bayden də onsa düşmənçilik 90-cı illərdə var. Elə bu türk-islaman xallarına onun patoloji nifrəti var. Ona görə Bayden hakimiyyətə gələn dövrdə də, yenə yəni seçki kampaniyasında da əslinə bu belədir, Azərbaycanda daxil olmağa, dünyanın hər bir, yəni türsever devletlerin bilir, bilirdi ki Biden ermeni perestir ve Biden'in ermeni perestin neçesidir ki ta ki Biden'e kadar büyük felaket, nispeten az felaket sözü işlerden, prezidentlerden fərqli olarak onsuz da o seçki kampanyası demişti ki soyqırım sözü işledecek ve işletti. Acaba mesela soyqırım sözünden değil. Yeni oldu. Da, biz de ona diren, bu adam tarih boyu Yəni Allah 80-ə bir azdan 80 yaşı olacaq. Vəli. Ola da bilər, olmay da bilər. Onunla işim yoxdur. Amma bu yenə yəni, bir xalq olaraq türk biz Almanı qəbul elmir. Onun üçün sevilən, yəni onun üçün sevgi dolu və maceralı bir xalqdır. Erməni xalqıdır. Ki Ermənilərdir, onları müdafiə edir. Amma burada məsələni burada ikinci bir tərəfi var. Baydır öz məklini göstərdi. Fransız məklini göstərir. Dövlət tər cəmiyyətlər insanlar nə vaxt ehtiyatlı olurlar? Təhlükə hiss eləyəndə. Əslində biz Amerikanın bizə türk misalman dünyasına, Türkiyə Respublikasına, Azərbaycanla olan münasibətini gördük. Ancaq Baydenin ədaləti olsaydı, deyərdi ki, saxta tarix yox, saxta yazı yox. Azərbaycanlılara qarşı həyatə keçirilən Sənədər 18-ci ildə Fevqalada Təhqiqat Komissiyasının sənədləri var ki, bu sənədlər hadisələr baş verən dövrdən bir az sonra, yəni özdəki bir komissiya bunu həyata keçirib ikilərzində. Cümhuriyyət dövrünün bəli, bəli o komissiyanın sənədlərinə bax, əgər və ya əgər Bayden əslində nə baş verdi sualına həqiqətən cavab istəsəydi O da böyle tarixçiləri topluyordu. Necə ki, Ronald Reagan 82-ci ildə söz işlətdi, birdi yanlışdı. 83-ci ildə böyle komisiya yarattı. Komisiya gəlib Bristolun sənədləri, Abuş Kongres Kitabxanası Bristol sənədləri adlanır. Dünyada en itibarlı mənbələr oradadır. Hemen ilə Amerika tarixçiləri, Justin McCarthy kimi nəhəng tarixçilər, hansı ki bu məsələdən Ümmiyetle bunu yalancı uydurma bir tarix adlandırırlar. Onlar o komisyonun senedlerini Ronald Reagan'ın karşısına koydular ki bu aslında soykırıma maruz kalan Türktür. 2,5 5 milyon Türk kırılıp. Ve onlar senedleri istihdad sonra Reagan bir daha bu sözü işletmedi. Ama bir daha derim. Joe Biden... tarixçi deyil və tarixçilərdən istinad edəmədi. Heç tarixçilər də görmək istəmədi. O parlament kürsülərini axtardı. Parlament kürsülərində tarix həqiqət necə ola bilər ki? O tarixi sənəd harda olur? Arxivdə olur. Ola görə bu gün Türkiyədə aydındır, Azərbaycan da aydındır və haqqı müdafiə edən dövlətlər hər birinə də aydındır ki, Bu sadəcə siyasi maraqlardır. Siyasi maraqlar tarixə qurban, yəni tarix siyasi maraqlara qurban verildi. Əgər həqiqi tarix lazım olsaydı, bir daha deyirəm ki, onda tarixçiləri arxivlərə göndərərdilər. Yoxsa parlament öz üzvlərinə ya da dövlət başçısını tribuna çıxar, deyən ki, soyuqran baş verir. Adamaz sual verirlər. Bəs bunun sənədini göstər. Necə Aromandıncan deyirdiniz? Deyir, sənədin əsli yoxdur. Yaxşı, sənədin əsli yoxdursa, Aromandıncan 10.24 aprellə bağlı nə deyə bilərdi? Anca cəfəngyat. Ana müəllim, bax siz ə, tarixçiləri vurğuladınız. Məsələ burasındadır ki, ə, bu hadisənin doğru-dürüst şəkildə təqdim edilməsi bəlkə elə tarixçilərin bir növ günahıdır. Türk dünyasından söhbət gedir. Yəni tarixçilər bəlkə kifayət qədər tutaq ki, bunun araşdırmasını təbliğ edə ə, araştırmasını hazırlayıb və təqdim edə bilmiriblər bu illərdə. Söhbət ümumi türk mən dünyasından mənası ilə gedir. Bu məsələdə 100% yüz razıyam, nə üçün? Ki hə, məsuliyyət tarixçilər yəni, üzərinə düşür. Tamam, yəni tarixşünaslıq elminin ən böyük harasında dır. Analoji aparır. Biz vaxtilə Sovet dövründə Xalqlar dostluğunu tərlənib eləndə Proletar bəyəmsinin yazanda Sayatnov üçün göz yaşı tökəndə ermənilər o zaman Böyermənistan planı dünyaya yayırlar. Yalançı Böyermənistan. Səlid dövründə də, də bu maşını istifadə edirdilər. Elə Türkiyə Cumhuriyeti tarixçiləri də biz təkid edirik ki, ideologiya bizə imkan vermədi, Sovet dövləti imkan vermədi. Amma türk tarixilərinin ən böyük yanlışlığı ondan ibarət oldu ki, onlar tarixi həqiqəti o zaman dünya çatdırmadılar. Ne vaxt çatdırma istediler? Ermeniler ki bu yalanı dünyaya yaydılar. Dünya bunların yalanına bile doydu. Ondan sonra Türk tarihçileri yani bu istiqamət işlere başladılar. Yani bugün hamıya günkü kimi aydın. Mən bir daha deyirəm. 29.20. ci ilde de Harbord komissiyası dilen komissiya yaradıldı. Harbord komissiyasında geldiği netice neden ibarat oldu? Osmanlı ərazisində, Şərqi Anadolu da erməni əhalisinə qarşı soyqırımı keçirilməyib. Hə, həyatdan gedən 300 min erməni olub. Muharbənin qanunları var. Acızlıqdan, soyuqdan, səfalətdən və köçürmələrdən və bir də ki, Osmanlı siyahi almasına görə heç bir zaman Osmanlı ərazisində 1.2 milyondan artıq erməni yaşamayıb. Onda bu e, o dövrün sənədləri var. Amerika nə qədər erməni köçdü, Avropaya, yaşu düz gəlmir axı bu sayı. Bunda onda gəl və ona görə də ermənilər də hər il sayı artdıblar, axırda gəl çıxartdılar. 1.5 milyon, 2 milyon. Bunu bir daha de. Hətta rəqəmlər də yerə gəlmişkən orada yeah, dəqiq göstərmişlər. Bir də ki, o dövrə 24 apreldə bu Osmanlı'nın ne boyda silahı var idi ki bir gün içinde bir tamında 5 milyon Ermeni'nin hayatına son koydu. Bunun hamısını orta məktəb uşağına da bunu versen, məntiq olan uşağı diyecek ki o dövrün silahların diye. Ne diyecek? diyecek top idi, tüfengi idi ve bir gün içinde bir tamında 5 milyon insan nece öldürülebilir? Elbette. Bu çok gülünç bir Həm də e, siz bayaq şəkilləri dediniz. Sonradan şəkillər də ekspertizadan keçəndə məlum oldu ki, 5 Verishaginin şəkilləri 1905, 1907-ci ilin şəkilləri, 1915-ci ilin şəkli kimi göstərilib. Və bir də ki axı bu erməni özü o dövrdə əgər bu soyqırıma məruz qalırsa niyə o dövrün Paris Sülh Konfransına qədərki olan dövrdə bir dənə də olsa yazı olmadı bu nə oldu mən Paris Sülh Konfransında lazım oldu ki e, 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 böyük Ermənistan dövləti yaratmaq üçün həm də ermənlərə meydan verilər ondan sonra birdən belə belə də ki, yəni 24 aprel uydurması meydana çıxdı. Və mən sizə e, bir faktı da qeyd eləyim. Ərəb ölkələrinin birində olarkən orada bir yaşlı professor qeyd elədi ki, bizim ata-babalarımız danışırdı ki, Osmanlı dövləti çox tolerant olub. E, bizim e, biz, bizə bir millət olaraq, yəni ərəblərə qarşı və bütün millətlərə və bunu mən şəxsən öz qulaqlarımda eşitmişəm 10 il bundan əvvəl. Yəni bu dediklərinizə də bir daha barıstı budur ki, Osmanlı dövləti heç vağ öz vətəndaşına silah qaldıra bilməzdi. Tarix boyu Ermənlərə Türklərdən çox köməklən olmayıb. Hətta Türkiyə Sultanının Sadiq milli dedi Erməni. Əgər nankorluq edirsə və Türkiyə qarşı bu boyda qəddarlığı bizə münasib göstərdi. Bundan sonra da elə Ermənlərin dediyi kimi 100 illər boyu onlar bu yalanı yaddan çıxartmayacalar. Qoy çıxartmasınlar. Anca biz də sizin də bayaq dediyiniz kimi o düz tarixi elə yazmalıyiki Gözü görməyənin gözü görsün. Bəli. Qulağı eşitmənin qulağı işitsin və bir də ki bu məsələdə dayanmaq yoxdur. Mübarizə nədir? Mübarizədə qazanırsan. Necə biz 44 günlük müharibədə 30 il ərzində dünya dövlətlərinə ki e, yəni təvəssü edirdi ki bu bizim haqqımızdır. Gözdün gözün deyirlər. 44 günlədə bu məsələni həll etdik. Bu müharibədə, bu mübarizədə bizə nə lazımdır? Türk- müsəlman dünyası daha çox birləşməlidir. Həyatın bütün sahələrində və dəmir yumruq kimi hərəkət etməliydi ki, ona böytən atanların da ağibəti məlum olsun. Bəl. Təki Fransa'nın Senatının sədri Ermənistanda olanda boşboş şeylər danışdı. Bu il o danışmağında olsun, biz isə işimizi görə dövlət başçısının dediyi kimi 17 illik hakimiyyətin dövründə əskərdən bir gündə, bir gündə geri qalmadım. Onun qayıqlarına məşrholdum və ən müasir silahlı buna verdim ki, əsgər bu vətəni sən azad edəməzsən və sən də azad edəlsən. Baş siyasət budur. Ana mənim təşəkkür edirik studiyamıza gəldiyinizə görə. Gəldik ki Realin televiziyonun qonağı Azərbaycan Respublikasının millət vəkili, tarix elmləri doktoru Anar İskəndərov idi. Salamat qalın.